Dövlət əmlakının özəlləşdirilməsi və icarəyə verilməsi nəticəsində bu ilin 10 ay ərzində 90 milyon manata yaxın vəsait toplanıb. Həmin vəsait dövlət büdcəsinə daxil edilib. Bu, ötən ilin müvafiq dövrünün göstəricisindən 3,2 dəfə çoxdur. Eyni zamanda özəlləşdirilən sahələrə investisiyaların cəlb edilməsi istiqamətində də tədbirlər görülüb. 10 ay ərzində 21 milyon manat həcmində investisiya cəlb olunub və 100-ə yaxın daimi iş yeri yaradılıb. Özəlləşdirmənin yeni istiqamətləri kimi və özəlləşmə təcrübəsində maraqlı doğuran məsələlərdən biri də dövlət uzun müddət fəaliyyəti dayanmış, perspektivsiz, öz profili üzrə fəaliyyət göstərməyən müəssisələrin yığılıb qalmış, istismara yararsız, yararlılıq dərəcəsi aşağı olan əmlakçılarının restrukturizasiyası və səmərəli idarə olunması ilə bağlı tədbirlərdir. Belə ki, illər boyu işləməyən müəssisələrin fəaliyyətinin öz ənənəvi fəaliyyət profili üzrə bərpası hamımıza məlumdur ki, müəyyən çətinliklər yaradır. Bununla bağlı həm müəssisələrin istifadəsiz qalmış əmlakçılarının dövriyyə cəlb edilməklə satışın təmin edilmiş və dövlət büdcəsinə çoxlu miqdarda vəsaitlərin toplanması təmin edilmişdir.